işte. Değerli izleyicilerimiz, salamlayıram her birinizi. Balakənd şəhərində yerləşən, yəni Balakənd şəhərində dostlar, yəni şəhərə düşən ərazidə yerləşən böyük bir bağımızı sizlərə təqdim edəcək. Bağımız gördünüz, bu bağın ümumi sahəsi 1 hektar 40 sotdur dostlar. Bəli, səhv eşitmədiniz, şəhərə düşən ərazidə 1,4 hektar ərazi. Gördüyünüz kimi dostlar, hal-hazırda da bağ kimi istifadə edilir. Daxilində 450 ədəd ağaclar əkilmişdir. Nəzər salsaq hər bir tərəflərə 450 ağac müəyyən meyvə ağacları ilə əhatə olunmuşdur. Suvarma sistemi dostlar damcı sistemidir. Gördüyünüz kimi hər bir ağacın altında damcılama sistemi vardır. Bu da gözəl bir deməli bağlardan nəzərdə tutulur. Qarşı tərəfində ümumi tutumu 70 ton olan su hövzəsi vardır. 2 ədəd kaçalka vardır. Gördüyünüz kimi qarşı tərəfdə 2 ədəd kaçalka vardır. Özünə məxsus binası vardır dostlar. Yəni yaşayış üçün nəzərdə tutulmuş hissəsi vardır. Yəni evi vardır. Ayaq yolusu vardır daxilində. Tam qeyd etdiyim kimi dostlar, Balakənd az petrol yanacaq doldurma məntəqəsindən 2 kilometr bir məsafədə yerləşir. Dörd bir tərəfi də daş, belə deyək dostlar, gördüyünüz kimi setqa ilə hasar alınmışdır. Yəni kamera sistemi ilə təhcis olunmuşdur, nəzər salam. Yəni gördüyünüz kimi hər bir tərəflərində kamera sistemi vardır. Təhlükəsizliyinizin təmin olunması üçün də kamera sistemi daxilində quraşdırılmışdır. Deməli bu 1,4 hektar ərazi Balakənd şəhərində, bəli, Balakənd şəhərində bütün gördüyünüz işlərlə birlikdə sahibi tərəfindən 75 min manata təklif olunur dostlar. Yəni bir neçə ildən gördüyünüz bu 450 ağacdan müəyyən gəlir əldə edəcəksiniz. Təxmini olaraq 2 il öncə əkilən ağaclardır dostlar. Bir neçə ildən sonra yaxşı gəlir əldə edəcəksiniz. Kupçalıdır. Bütün sənədlərdə vardır. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Bir gün ərzində gördüyünüz bu bağı alaraq adınıza keçirə bilərsiniz. Yola düşən hissəsi də dostlar kubik daşdan hasara alınmışdır. Dəmir darvazası yerləşdirilmişdir. Navesi vardır əlavə olaraq. Yəni üstünlükləri çox olan, üstünlüklərlə əhatə olunan gözəl bir bağ. Axtaranlar buyursunlar, AK Qrup şirkəti ilə əlaqə saxlasınlar. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Əlavə olaraq əlaqə saxlamaq istədiyiniz təqdirdə bütün sosial şəbəkələr vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Yəni sata bilmədiyiniz əmlak varsa, bazar qiymətinə uyğun olduğu təqdirdə bizim vasitəmizlə tez bir zamanda sata bilərsiniz. Və yaxud da axtardığınız hər hansı bir əmlak varsa, AK qrupun saytlarına, sosial şəbəkələr vasitəsilə girərək axtardığınız əmlakı tapa bilərsiniz. Deməli, torpaq haqqında bütün məlumatları sizlərə verdim. İnşallah